Her bir insanın özüyle bir baş başa kaldığı məqamlar var. Özüyle söhbət, ünsiyyətdir bu. Bu o söhbətlərinizdə, o ünsiyyətinizdə özünüzle barışa bilirsiniz. Yəni özünüzü olduğunuz kimi kabul edirsiniz. Narazı kaldığınız tərəfləriniz var, yoxsa bəyənirsiniz? Özüm özümle kaldıqda özümü ittiham da edə bilirəm. Özümü günahlandıra da bilirəm. Bəs bağışlayabilirsiniz? Bəzi vaxtı yox. Bəzi vaxtı bağışlayıram. Məndə bir his var. Yəni olub keçdi, peşman olmuram. Oldu. Olmalıydı, oldu. Belə məsləhətiymiş. Çünki bilirsiniz ki, sonraki peşmançılıq fayda verir. Bəli. Əgər mən inanclı insanım, Allah belə yazıbsa, belə də olmalıdır. Və yaxud məsələn, bir yerə gecikirəmsə, demək bir xeyri var ki, gecikirəm. İsyan etmirəm. Qismətə inanıram. Qınamırsınız özünüzü? Yox, qətiyyən. Bilirsiniz, mənə elə gəlir ki, insan özünü qınayanda növbəti səhvləri artıq eləmir və yaxud da az edir bu səhvləri. Bəli, bəli. Demək, səhlənkar olmuşam, bu addımı atmışam və yaxud gecikmişəm. Gecikmişəmsə demək, qismət bu imiş, bir xeyir var imiş. Bəlkə də Allah məni hansısa bir təhlükədən qoruyub. Qəribədir, insan durur özünə deyir ki, çox səhlənkarsan. Özüm özümə ittiham eləyirəm, təklikdə.